Varlılar Mahallesi. Hindistanın Reliance Holding'inin direktorlar şurasının sədri və ən böyük səhmdarı Mukesh Ambani 93,9 milyard dollar sərvətlə dünyanın 11-ci ən zəngin insanıdır. O sağlam həyat tərzinə üstünlük verir, Bollywood filmlərini sevir. Həyat yoldaşı, anası və 3 övladı ilə birlikdə 173 metrlik, 27 mərtəbəli evdə yaşayır. Bu dünyada ən hündür fərdi ev sayılır. Mukesh Ambani etiraf edir ki, onun şəxsiyyət kimi formalaşmasında və ailə biznesini yeni səviyyəyə qaldırmaqda 7 həyat prinsipi kömək edib. Birincisi, uşaqlarla sərt olmaq. Ən zəngin hindlinin varisləri heç vaxt atalarının Mercedes-Benz avtomobilində məktəbə və kollecə getmirdilər. Həmişə ictimai nəqliyyatdan istifadə edirdilər. Bundan əlavə, Mukesh uşaqlarına cib xərcliyini də az verirdi. İkincisi, vegetarian olmaq və spirtli içki içməmək. Hətta 1970-ci illərdə Amerika Birləşmiş Ştatlarında Stanford Universitetində oxuyanda da tələbə yoldaşları onu burger yemək üçün yoldan çıxara bilmirdilər. Üçüncüsü, pula ikinci dərəcəli məhsul kimi baxmaq. Ambani deyir ki, istənilən biznes daha nəcib ictimai maraqlara xidmət etməlidir. Biznesdə əsas məqsəd fayda gətirməkdir. Bu zaman qazanılan pul sadəcə əlavə məhsuldur. Yalnız gəlir barədə düşünsəniz, böyük insan olmamaq ehtimalınız var. Dördüncü, optimist olmaq. Milyarder əmindir ki, biznesdəki uğursuzluqlar normal haldır. Şəxsi baxışınıza uyğun komanda formalaşdırmaq çox vacibdir. Sahibkar həmişə pozitiv olmalıdır. Ətrafınızda çoxlu sayda kinli və negativ insanlar var. Amma optimistsinizsə, ətrafınıza müsbət enerji yayacaqsınız, deyə Mukesh bildirir. Beşincisi, cah-cəlaldan utanmayın. Hindistanın ən zəngin insanı evinin tikintisinə 1 milyard xərcləyib. Evin ilk 7 mərtəbəsi avtoservisli qarajdan ibarətdir. Üst 6 mərtəbə isə yaşayış üçün nəzərdə tutulub. Mukesh Ambani'nin evində böyük məbəd, çoxlu qonaq otaqları, gözəllik salonu, dondurma salonu və 50 nəfərlik şəxsi kinoteatr var. Milyarderin evində həmçinin 3 helikopter meydançası, yoga mərkəzi, üzgüçülük hovuzu, rəqs studiyası və 9 sürətli lifti var. Altıncısı, ekoloji olmaq. Reliance 2035-ci ilə qədər sıfır karbon emisiyalı şirkət olmağı qarşısına məqsəd qoyub. Bu ilin iyununda təşkilatın rəhbəri Mukesh Ambani karbon qazını azaltmaq üçün avadanlığın istehsalına 10 milyard dollar ayırmaq qərarına gəlib. Milyarder hesab edir ki, bu istənilən biznesin ayaqda qalmağı üçün yeganə labüd şərtdir. Yeddincisi, real hədəflər qoymaq. Mukesh Ambani qarşısına reallaşması mümkün olmayan məqsədlər qoymur. O hesab edir ki, hər kəs öz qabiliyyətini real qiymətləndirməlidir. O deyir ki, şübhəsiz ki, sahibkar üçün ambisiya vacibdir. Lakin o, realist olmalıdır. Hər şeyə qadir olmadığınızı başa düşməlisiniz. Varlılar Məhəlləsi.